2040-cı ilə qədər Şanın əhalisinin sayının 25 min nəfərə çatdırılması nəzərdə tutulur. Bu barədə şəhərin ərazi planlaşdırma layihələrinin təqdimatında bildirilib. Qeyd olunub ki, Şuşada mənzil fondunun 750 min kvadrat metr olması planlaşdırılır. Məktəbə qədər təhsil müəssisələri 2250 nəfərlik, ümumi və orta təhsil müəssisələri 4500 nəfərlik, poliklinika 750 nəfərlik, xəstəxana isə 86 nəfərlik olacaq. Bugün Azərbaycan Baş Naziri Əli Əsədov ilə Türkiyənin vitse prezidenti Fuad Oktay arasında telefon danışığı olub. Telefon danışığı əsnasında Baş Nazir Türkiyədə davam edən meşə yanğınları ilə bağlı Azərbaycanın Türkiyəyə hər cür yardım göstərməyə və bunun üçün bütün lazımı qüvvələri səfərbər etməyə hazır olduğunu bildirib. Azərbaycan Prezidentinin tapşırığına əsasən Fövqəladə Hallar Nazirliyinin 500 nəfərdən ibarət şəxsi heyəti, helikopterlər, həmçinin digər lazımi avadanlıqlar və ləvazimatlar ən qısa zamanda qardaş Türkiyəyə göndəriləcək. Bugün Azərbaycanda 668 nəfər COVID-19-a yoluxub, 178 nəfər sağalıb, 3 nəfər vəfat edib. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb.